Ucaltı Xan kəndində üçləngli bayrağı bəxş etdi bizə bütün Azərbaycanı. Qanı ilə açdı Zəngəzura yol. Dünyaya hərb dərsi keçdi şəhidlər. 30 illik həsrət sona çatdı. Üç rəngli dövlət bayrağımız Xocalıda, Əsgəranda, Ağdərədə, Xanın kəndində, Xan kəndində dalğalanır. Möhtəşəm bir gündür. Cənab Prezident İlham Əliyevin bizim tarixi şəhərimiz Xan kəndində bizim doğma üç rəngli bayrağımızı qaldırması bizim hər birimizin böyük sevincidir. Bütün xalqımıza təbrik edirəm bu möhtəşəm gün münasibəti ilə. Müharibə veteranı kimi, yəni biz arzumuz idi ki, yəni bu torpaqların alınmasında. İndi gördük, yəni bu torpaqlar alındı hamısı. Allah prezidentimizə də can sağlığı versin. Başda olmaqla, yəni şəhidlərimizə Allah rəhmət eləsin. Xan kəndində o hər yerdə açılmalıdır. Açılıb da, bütün müharibə qutardı. Şad xürrəm yaşayır. Bütün Azərbaycan xalqını təbrik edirəm. Başda Ali Baş Komandanımız olmaqla ordumuza can sağlığı arzulayıram. İnşallah bundan sonra da vətənimizin bütövlüyü uğrunda hər zaman qürurla dayanarlar, fəxrlə dayanarlar. Biz də onlarla fəxr edirik. Xankəndi Azərbaycandır.